Bu gün tarixi günlərdən biri sayıla bilər. Çünki bu gün Real Partiyasının həbsdə olan sədri İlqar Məmmədov azadlığa buraxıldı. Onun azadlığa buraxılması çoxdandır güman edilirdi. Ehtimallar özünü doğrultdu. Nəhayət ki, İlqar Məmmədov azadlığına qovuşdu. Belə bir şey gözləmirdik ki, baş versin. Biz düşünürdük ki, maksimum olsa belə axşam vaxtlarında qaçacaqlar. Zaten bırakırlar, rəsmi olaraq hal-hazırda azadlıqdır. Dövlət iqtihamı 2 il müddətinə ev şərti azadlığa bıraxıldı. Öz yaşadığı əraziden dövlət çıxılmaz. Təəssüflər kim olsun ki, onlar burada olmadılar, amma üyələri bizdən idi. İlqar Məmmədovun azadlığa buraxılacağını gözləyirdinizmi? 50%. Yəni 50% gözləyirdik ki, belə bir qərar veriləcək. Yəni aydındır ki, bəraət almayacaqdı. Yəni bəraəti gözləmirdik. Yəni düşünürdük ki, İlqar Məmmədov həm ölkədən çıxışına icazə versinlər, həm sərbəst siyasi fəaliyyətə icazə versinlər. Yəni məhkumluq tam olaraq üzərinə götürülsün. Bunu gözləmirdik. Amma indiki bir qərarın veriləcəyini gözləyirdik. Yəni 150%. 150% də təbii ki, düşünürdük ki, İlqar Məmmədov həbsdə qalacaq. Bu gün evinə gedə biləcək, bu gün məhkəmə zalından azadlığa buraxılacaq. Hər halda, yəni qanun tələb edir ki, məhkəmə zalından azadlığa buraxılacaq. Çox sağ olun, təbii ki, eləyəm. Sağ olun, hər kəs də. Bu heç bir cinayət törətməmişdir. Amma Azərbaycan reallıqlarına uyğun olaraq gözlənilir ki, bəli, İlqar Məmmədovu ancaq belə məhdudiyyətlərlə buraxa bilərlər. Yəni, bu Azərbaycanın hazırki reallıqları göstərir. Amma yenə də deyirəm, bu ədalətsiz qərardır. Çünki İlqar Məmmədov tamamilə bəraət almalıdır. Bunlar uşaqlar üçün heç kim gözləmirdi. Mən elə bayaq məhkəməyə girəndə, ilk qabaqda duranda İlqar bəyi gördüm. Belə neçə illərdir görəməmişəm ki, bu dəfə hiss oldum ki, qısa zamanda, nəsə çox qısa zamanda İlqar bəyi qucaqlayacağım, öpəcəm sözlərimi, ürək sözlərimdə bu neçə illik həsrəti yırdı, İlqar həsrəti çıxardacağım da bağırımdan. Mən heç bir uşaqlar inanmadım, mən inandım, mən bütün, valla möhtəşəm bir duyğudur. Bu duyğunu yaşamamaq, yəni, bəlkə də mənim həyatımda bu yaşıma kimi belə bir sevinc yaşamamışdım, çox möhtəşəmdir. Mən hamını ürəyində bir qram, mən demokratiya sevgisi, vətən sevgisi, millət sevgisi olan hər kəsi təbrik edirəm. İnşallah xeyirli olar hamımıza. Qərarı gözləyirdiniz mi? Qərarı gözləmirdim. Mən məhkəmədən əvvəl də istər dostlar arasında, istər belə mətbuata verdiyim müsahibələrdə də deyildim ki, şəxsi gözləntim yoxdur. Bugünkü qərar da əslində ədalətin qismən bərpa edilməsi olur. Çünki bu elə bir işdir ki, iş o dərəcədə bir ağırsı vəziyyətlər edir ki, Avropa İnsan Hakları Məhkəməsində iki qərarı da var. Burada bəraət hökmü çıxarılmalıydı, amma bəraət hökmü yox, kil sınav müddəti müəyyən edilməklə şərti azadlığa buraxılma qərarı çıxarıldı. Bu ədalətin qismən bərpa edilməsidir. Amma tam bərpa edilməsi üçün mütləq şəkildə bəraət məsələsində geri qayıtılmalıdır. İlqar Məmmədov özü də qərar elan olunandan sonra bildirdi ki, bu belə deyək, müəyyən mənada qələbədir, amma tam qələbə deyil, tam qələbə üçün tam bəraət verilməlidir. Sağla, ilk günləcə səndə oturasan, çünki belə sürüşmür. Allahım, kimə deyirsən, almırıq. Üşüyü fərqanə hamı. Yox da, ona görə deyək ki, bu maşınla, maşın üstünə çıxdı, bir maşın, biz hansıda bizim çəkəmizin səksəsində. Çox sevincliyik, inanmıram valla bugünə, belə şok oldu bizim üçün. Çünki bu 5 ildə o qədər belə ədalətsiz hökmlər çıxdı ki, İlqarla bağlı. Axırı ki, ədalət öz yerini tutdu, düzdür. Tam da tutmuyor, şərti azadlığa buraxıblar, amma hər halda yenə yanımızda olacaq, ailəmizdə olacaq, dostlarının ətrafında olacaq. Bu bizim üçün böyük bir xoşbəxtlikdir. Çox şadıq, çox sevinirik. Mən yaxşı yəni, sevindi, bizə birinci mama dediyi kimi inanmadıq, amma sonra oca artıq hamı həyəcanlı evləri təmizləmək gözləyirik, papa zəng elədi, belə danışdıq, indi gözləyirik ki, gəlsin. Təbrik edirəm. Çox sağ olun. Bu
imkan verir. Günkü qələbə əlbəttə ki tam qələbə deyil, qismi qələbə, nisbi bir qələbədir. Lakin ona ancaq və ancaq Azərbaycanda cümhuriyyətçi gənclərin, cümhuriyyətçi fəalların, cümhuriyyətçi yaşlıların, bütün cümhuriyyət tərəfdarlarının mübarizəsi, səyi, dayanışması və mənə olan dəstəyi nəticəsində biz nail olduq. Yəni bu olmasaydı, bugünkü nəticə olmayacaqdı, mən sizi inandırıram. Hamınızı təbrik edirəm ki, deməli, Azərbaycanın 100 mil cümhuriyyəti, necə deyim? Azərbaycan cümhuriyyətinin 100 illiyin münasibəti ilə sizin çoxlarınızın fəaliyyəti nəticəsində İstiqlaliyyət küçəsi bu il bizim idi 28 mayda. Bu münasibətlə sizi hamınızı təbrik edirəm. Biraz gec olsa da. Biz də sizi təbrik edirəm. Amma sağ ol. Çox sağ ol. Yəni bu qonaqlar. İlqar bəy, bundan sonra fəaliyyətiniz necə olacaqdır? Ancaq siyasi fəaliyyətim, bundan da güclü, bundan da inamlı, çünki biz daha çoxuq, daha güclüyük. Ancaq cümhuriyyət məramlarımızı, məqsədlərimizi gerçəkləşdirmək, qorumaq yox, gerçəkləşdirmək üçün. Azərbaycanlı cümhuriyyətçilərə və bütün beynəlxalq tərəfdarlarımıza. İcazə verin. İcazə verin. Başqa nə sual varsa, ətrafı mətbuat konferansı, əlbəttə ki, mətbuat üçün açıqlama olacaq. Amma açığı mən bir şeydir. Açıq bir şeydir. Ətraflı mətbuat üçün açıqlama, görüşlər falan olacaq. Ən zəruri addımlarımdan biri sırf özümlə bağlıdır. Əlbəttə ki, birinci olaraq tibbi yoxlamadan keçməliyəm. Ona görə yox ki, hər hansı bir problemi var. Xeyr, yoxdur. Amma bu hakimiyyətdən nədirsən gözləmək olar deyə əvvəlcə ilk olaraq tibbi yoxlamadan keçir. Faktı özü yaxşıdır, əlbəttə ki, amma bunun şərti olaraq edilməsi, bunun mənim siyasi fəaliyyətimə məhdudiyyət qoyması, seçki fəaliyyətimə məhdudiyyət qoyması əlbəttə ki, qeyri-məqbul şeylərdir. Biz bunları mübahisələndirəcəyik məhkəmələrdə və uyğun digər qurumlarda və çalışacaq ki, bugünkü qələbə, bugünkü uğur daha böyük uğurun birinci addımı olsun. Yəni, hüquqi baxımdan və siyasi də ki, öz yerində ümumi siyasi nəticəmizə bugün qoyulan məhdudiyyətlər təsir etməsin. O planlar təbii ki, vardır və həmişə pozulurdu. Çünki mən dəfələrlə başqa ayrı-ayrı illərdə gözləmişəm ki, azadlığa çıxa bilərəm və ya çıxa bilmərəm. Hər halda müəyyən gözləntilərim olub başqa illərdə, bu baş verməyib. Təbii ki, o planlar həmişə ya yeniləşib, ya ertələnib. Və indi onların bütün o planların və ümumiyyətlə yaranmış yeni gerçəkliyin cavabı olmalıdır bizim növbəti atacağımız addımlar. O haqda hələlik mən heç bir şey deməyə hazır deyiləm, çünki onları müzakirə etməliyik partiya daxilində. Və düşünürəm ki, təxminən bir həftə 10 gün ərzində geniş mətbuat konferansı keçirib də ətraflı bu haqda məlumat verilmək. Mənim üçün ən belə təəccüblü və gözlərəz o idi ki, mən evə gələndə artıq burada xeyli insan toplaşmışdı və mənim bura necə deyirlər, özləri gətirdilər və bu izdihamın gözünə görsənməməkdən ötürü həmin o məni gətirən adamlar məni maşından düşürdülər təxminən bir 150 metr o tərəfdə, evdən aşağıda dedilər ki, buradan o tərəfə özüm gəlir. Yəni, bu izdiham mənim üçün və bu dəstək, bu atmosfer hansı ki evimizin qarşısında yaranmışdı, mənim üçün çox gözlənilməz və çox sevindirici bir və üzərinə məsuliyyət qoyan bir hadisədir. Eyni zamanda çox xüsusi bir, əvvəllər yaşamadığım hisslər yaşadım. Real partiyası deyəndə mən onlar, bəzi adamları ancaq tanıyıram. Çünki yəni bizimlə bu işi başlayan adamları tanıyıram, bir çox başqa adamları tanıyıram. Amma ki, Real partiyası artıq elə bir mərhələdə, elə bir miqyasa çıxıb ki,
Mən açığı bunu gözləmirdim, bu qısa bir zamanda, bu belə bir zamanda baş verəcəyini. Bu baş verib və mənim üçün bu çox böyük hədiyyədir, çox müsbət bir hadisədir və mən minnətdaram bu partiya yoldaşlarıma, bütün o yoldaşlara hansından ki, bu illər ərzində bizimlə oldular. Onların əməyi nəticəsində, onların səyi nəticəsində, əziyyəti nəticəsində bu əmələ gəlib və bizim də bundan sonra ancaq işimiz ondan ibarətdir ki, bu siyasi dəstəyi siyasi gücə çevirərək, tərcümə edərək, onu siyasi nəticəyə gətirməkdir.